Öndər Heydər Əliyevin təbirincə desək, Azərbaycan müəllimlərinin cəmiyyətimizin həyatında oynadığı rol müstəsna əhəmiyyətə malikdir. Müəllimlik xalqımızın ən çox hörmət etdiyi, ən çox əziz tutulduğu bir peşədir. Təsadüfü deyil ki, cəmiyyətimizin ən layiqli nümayəndələri sənətindən, peşəsindən asılı olmayaraq müəllim adlandırılır. Tariximizin bütün dövrlərində bu adam məhəbbətlə yanaşılmış və onun daşıyıcılarına xüsusi ehtiram bəslənmiş, diqqət göstərilmişdir. Hələ orta məktəb illərindən tarix fənninə daha çox maraq göstərib pedaqoji sahədə çalışmaq üçün gələcəkdə tarix müəllimi olmaq qərarına gələn Şərur şəhər 2 nömrəli tam orta məktəbin əməkdar müəllimi Ramin Şükürov öz istəyi əsasında sənədlərini verərək Naxçıvan Dövlət Universitetinin Tarix Filologiya Fakültəsinin tarix ixtisasına qəbul olur. Orta məktəbi əla qiymətlərlə bitirən Ramin Şükürov ali məktəbdə də öz savad bacarığı ilə seçilən tələbələrdən biri olur. Müəllimlik mənim üçün ən böyük şərəfli peşədir. Mən ümumiyyətlə fəhlə ailəsində anadolmuşam. Demək, şəhər rayon Maxta kənd anadolmuşam. Atam mexanizator idi. Ümumiyyətlə, o vaxt kollektiv təsərrüfat mövcud idi. Biz ancaq üzüm sahəsində işləyirdik, mal qara, belə təsərrüfatla məşğul olaraq mən oxumuşam. O vaxt müəllimliyə çox qibdə ilə baxırdım mən. Elə ki, məsələn, biz müəllimi görəndə qaçıb uzaqlaşırdıq, müəllimi çox bir qeyri-adi bir baxırdıq. Mən də istəyirdim ki, mən deyil olam. Yəni, biz deyirik, şərəfli peşədir. Həqiqətən də insan gərək müəllim ola ki, onun şərəfini hiss elə ki, həqiqətən bu peşə, yəni, həqiqətən necə peşədir bu. Ümumiyyətlə, uşaq vaxtından, yəni, özümü biləndən, mən müəllimliyə qeyri-adi kimi baxmışam. Mən müəllimliyə bir qifti eləyəcək bir sənət kimi baxmışam. Onun üçün mən müəllimliyi seçdim. Həmçinin də ümumiyyətlə ailədə də mən, xüsusən mən bu vəziyyətə səviyyə gəlib çatmağıma mən ata-anamın böyük rolu var. Mən onlara öz, yəni təbii ki, ata-anam borcunu ödənməz heç vaxt. Yəni onların ən böyük arzusu idi mənim müəllim olmağım. Həm də ki, özümü deyək ki, mən sevdim bu sənəti. Hər kəsin bir hansı sahədə olur olsun, hansı sənət sahibi olur olsun, onun bir hədəfi var. Birinci, təbii ki, mənim hədəfim müəllim olmaq idi. Sonrakı hədəfim, məsələn, yaxşı müəllim olmaq idi. Mən ümumiyyətlə, bu gün az da olsa hesab edirəm ki, mən az da olsa o hədəfimə çatmışam. Çünki mən ilk öncə onu qeyd edirəm ki, mən Şərurun, elə öz kəndimdə, yəni Maxta kəndimdə, Şərurun Maxta kəndində təhsil başlamışam, yəni ki, pedaqoji fəaliyyətimə başlamışam. Ondan sonra ilinci hədəfim o idi ki, mərkəzdə işləyəm, rayonun özündə. Bu hədəfə çatmaq üçün birinci Maxta kəndi orta məktəbində, sonra Yenicidə çayın orta məktəbində, Şərur bir nömrəli orta məktəbində, Şərur iki nömrəli orta məktəbində işləmişəm. Mənim həmsinin, demək ki, müəllim işlədikdən sonra mənim, deyək ki, məsələn, bir onu qeyd edeyim ki, institutda insan, uşaq, yəni hansı bir tələbə pedagogikanı öyrənmir. Pedagogikanı təhsildə öyrənirsən, yəni dərsdəyə də öyrənirsən, təhsil sahəsində öyrənirsən. Pedagoji fəaliyyətimdə mən ən böyük rol olan iki müəlləmim olub, tarix müəllimi. Bir Qurban Qasımov olub, bir də Musa Şirəliyev olub. Musa müəllimin bir dənə bir sözü var, bu gün üçün yadımdadır. Deyirdi, valla işləm mənim üçün, öyrən özün üçün. Mənim orta məktəbdə ümumiyyətlə heç vaxt yüksək sadım olmayıb, dərs sadım olmayıb. Amma mən buna baxmayaraq, günortadan sonradakı fəaliyyətimi təhsilə həsr eləmişəm. Mən həmin müəllimlərindən, həmin pedagoglarımdan mən qalırdım orta məktəbdə günortadan sonra dərnəklərdə iştirak edirdim, dərnəklərdə iştirak edirdik də dərsdən kənar işlərdə işləyirdik. Yəni onların o müəllimlərin mənim böyük rolu olub. Və sonradan yəni peşman olmamışam mən bu sənəti seçməyə, yəni bu müəllimlik sənətini. Müəllim bilirsiniz də zamanla ayaqlaşmalıdır. Müəllim günün tələblərinə uyğun yəni fəaliyyətini qurmalıdır. Müəllim psixoloq olmalıdır. Hər kəsi bir deyək ki, girib 45 dəqiqə dərsi deyib çıxmaqla yanı ki, bu müəllimdir deyil. Sən elə eləməlisiniz. Yəni biz mən belə deyim ki, hansı məktəbdə işləmişəmsə sevilmişəm. Müəllim sevilməlidir. Müəllim dinləməyi bacarmalıdır. Müəllim səbirli olmalıdır. Müəllim əlaqə qurmalıdır uşaqlarla. Yəni düzgün kommunikasiya qurmalısan. Yəni müəllim uşağı dərsə cəlb etməlidir. Onu deyim ki, əvvəlcə bizdə bir sinifdə olurdu 15 nəfər, 14 nəfər. Bu gün isə 27-26 nəfər, 28 nəfər sinifdə şagird kontingenti var. Birinci növbədə biz çalışmalıyıq ki, bir müəllim olaraq oradakı o uşaqları dərsə cəlb eləyək. Hər bir müəllim uşağı dərsə cəlb eləməyə bacarmalıdır. Yəni ki,
müəyyən problemlər uşaqlar var. Orada sinifdə 20 nəfərin, 25 nəfərin eyni gün, eyni əhval-ruhiyyə ilə dərsə gəlmir. Müəllim onu sezməlidir, bilməlidir. Onu qeyd edeyim ki, müəllim deyək ki, 10 il bundan qabağın müəllimi, indi müəllimi birdir, amma qarşıda qoyulan tələblər farklıdır. Məktəbimiz ən böyük məktəblərdən biridir, Şərar İkin Ömrəli Məktəb. Öz şagird sayına görə də, müəllim sayına görə də və bununla yanaşı məktəbimiz rayon ərazisində ən öndə gedən qabaqcıl məktəblərdən biridir. Bizim məktəbimizdə güclü, potensiallı müəllimlər çoxdur. Ramin müəllim də belə müəllimlərdən biridir. Ramin müəllim elə əvvəldən tanıdığım bir günlə məktəbdə sabahlı, öz mədəniyyəti ilə, yüksək mədəniyyəti ilə hamının deyək ki, hürmət elədiyi bir şəxsiyyət olubdur. Bununla yanaşı, məktəb şagirdləri tərəfindən çox böyük hürmətlə sevilir. Öz bilik bacarığını heç vaxt uşaqlardan əsirgəməyən bir müəllimdir. Ramin müəllimin yetişdirdiyi gözəl kadrlar vardı. Həmin kadrlar yüksək nəticə ilə ali məktəblərə daxil olubdur. İndi həmin o kadrlar müxtəlif deyək ki, sahələrdə öz deyək ki, əməyini ilə, öz yüksək nəticələri ilə indi də bizim məktəbimizin adına şan şöhrət gətirirlər. Təkcə elə deyək ki, Naxçıvan, deyək ki, Azərbaycan Respublikasının ərazisində deyil. Türkiyədə, bir çox xarici ölkələrdə də həmin kadrların səs sorağı bizə gəlib çatır. Yəni, öz təşəkkürlərini bildirirlər ki, məktəbimiz belə-belə gözəl bir şagirdlər yetişdirib, kadrlar yetişdiribdir. Ramin müəllim həqiqətən də fədakar müəllimdir. Elə əvvəllər bizdə, deyək ki, neçə ildir də işləyir bu məktəbdə. Məktəb kollektivinin böyük dərin hürmətini qazanır. Təkcə elə məktəbin təhsil sistemində deyil, ictimai işlərdə də fəal yaxından iştirak eləyir. Rayon ictimai işlərində yaxından iştirak eləyir. Ümumiyyətcə, onun yetişdirdiyi şagirdlərlə bərabər onların, onun özü yüksək mədəniyyəti öz ailəsində də biz görürük onu. Onun iki övladı bizim məktəbin yetirməsi olubdur. Çox ağıllı, tərbiyəli, yüksək intellektual biliyə malik uşaqlar olublar ki, onlar yüksək səviyyə ilə bizim indi fizika riyaziyyat liseyində qəbul olublar onlar. Oranı da çox böyük nailiyyətlə qutarıblar, hal-hazırda da yüksək nəticə ilə ali məktəbə daxil olublar. Bugün texnologiya əsridir. O qədər texnologiya sürətlə irəliyir ki, artıq yəni ona çatmaq olmaq, ayaqlaşmaq olmur, yəni ki, onlar. Bugün artıq dərslərimizi əyanı şəkildə qururuq. Müəyyən müxtəlif təlim üsulları ilə dərs keçiririk. Müəllim fasilitatordur. Əvvəlcə müəllim ənənəvi üsulla belə idi ki, müəllim lid, elə ki, hegemon idi sinifdə. Müəllim sinifdə diktator idi, hər şey müəllim deyən olmalı idi. Bugün isə müəllim vasitəçidir. Artıq bütün iş şagirdin üzərinə düşür. Yəni bizim bugün prinsipimiz şagird yönümlü prinsipdir. Bugün bizim tələb olunan, dərslər tələb olunan, müəllimlərə qoyulan tələblər odur ki, artıq biz şagird yönümlü olmalıyıq, məktəb dərsimizi o səviyyədə qurmalıyıq. Məsələn, demək, Vygotskinin sosial inkişaf nəzəriyyəsi var. Orada, demək, bələdçi, müəllim deyir ki, bələdçi olmalı. Bələdçi yana deməkdir ki, biz sinifdə istedadlı uşaqları seçməliyik və ona bələdçili eləyib, onu bir növ skafoldik deyirlər. Yəni, bələdçi müəllim o sosial inkişaf nəzəriyyəsində skafoldikdir. Müəllim, həmin bələdçi müəllimin deyək ki, fasilitatorun üç rolu var.
Bir odur ki, müəllim bələdçi olmalıdır. Yəni necə? Müəllim həmin şagirdə dəstək olmalıdır, müəllim onun inkişafında mühüm rol oynamalıdır. İkinci odur ki, müəllim məlumatlandırılmalıdır. Məlumatlandırma o deməkdir ki, bu gün elə siniflər olur ki, elə məlumat olur ki, dərsdə yoxdur. Bu gün biz onu əlavə məlum, ona görə deyirəm ki, mən qeyd edirəm ki, mütaliəsiz bir həftə, mütaliəsiz bir günüm olmuyor. Həmişə müəllim axtarışda olmalıdır, həmişə yeni fikirlər ortaya çıxartmalıdır ki, sabah o məlumatlandırma prinsipi o deməkdir ki, bir də ola bilər dərsdə yoxdur, müəllim deyir ki, filan kitabdadır, gedin oxuyun. Yəni, mən onda həmçinin vasitəsi rolunu oynayıram ki, mən onu yönləndirirəm ki, o məlumat oradadır. Uşaq bilir ki, mən bilirəm oradadır. Ona görə də bir də müəllim tədqiqatçı olmalıdır. Tədqiqatçı odur ki, biz onu qeyd edirəm ki, məsələn, müəyyən sinifdə 20 nəfər var, 25 nəfər var, hamısı oxuyacaq bir şey deyən yox, bir şey deyə bir yana bir qanun yoxdur. Orada biz müəyyən istedad sahiblərini seçirik. Müəllim gözü tərəzidir, müəllim ona görə deyən pedaqoqdur. Orada biz həkimi də görürük, gələcəyin həkimi də görürük, gələcəyin deyək ki, müəyyən sənət sahəsində görürük. Ona görə müəllim onu əsas yönləndirən bir vasitədir. Nömrəli tam orta məktəbi bitirmişəm və bugün Tənənəm kənd tam orta məktəbində ingilis dili müəllimi kimi fəaliyyət göstərirəm. Mənim bugün müəllim olmağımda Ramin müəllimin əvvəlsiz xidmətləri olubdur. Ramin müəllimin hər zamanki kimi bu gözəl xidmətləri, şagirdləri, yüksək pal toplamaları, ənənəsi hər zaman davam edir. Onun nəticəsidir ki, Ramin müəllim ötən ilində Əməkdar müəllim adına layiq görülmüşdür. Ramin müəllim haqqında deyiləsi sözlər əlbəttə ki, çoxdur. Və Ramin müəllim bugünkü gündə bizə, mənim həm müəllimim, həm də bir dost kimi bizimlə münasibətini saxlayır. Ramin müəllimə mən bundan sonraki həyatında uğurlar, can sağlığı, yeni-yeni müvəffəqiyyətlər arzu edirəm. Dərviş şəhər 2 nömrəli tam orta məktəbinin 9-cu sinifində təhsil alıram. Mən 2-ci qrup üzrə hazırlaşıram. Gələcəkdə bu sahə üzrə yüksək nailiyyətlər əldə etmək istəyirəm. Bunun üçün də tarix fənnini mükəmməl bilməliyəm. Tariximizi bilmək hər bir Azərbaycan vətəndaşının borcudur. Mənə də tarix fənnini sevdirən, maraqlı üsullarla, yollarla öyrədən müəllim Ramin müəllim olmuşdur. Ramin müəllim dərs kənarı bizlərlə ciddi məşğul olub, tarixin dərinliklərini öyrənməyimizdə köməkçiş edir. Bununla yanaşı mənim xüsusilə avantajım olmuşdur ki, Ramin müəllimdə qonşu olmuşuq. Ramin müəllim də mənim bilmədiyim mövzuların çətinliklərini, dərinliklərini mənə izah edib öyrətmişdir. Biz dərslərimizin əksəriyyətini elektron lövhədə keçirik. Mən də Ramin müəllimin əziyyətini bəhrələndirib, tarix fənni üzrə ən yüksək nəticəni göstərəcəyimə inanıram. 11-ci sinifdə təhsil alıram, 3-cü qrup üzrə hazırlaşıram. Bu qrupda mənə hazırlaşmaqda ən böyük köməkliyi göstərən müəllimlərdən biri Ramin müəllim olub. Hədəfim yüksək ixtibarla ali məktəbə qəbul olmaqdır. Ramin müəllim təkcə bizə tarix fənniz yox, o həm də bizə vətənpərvərlik və əməkdaşlıq mövzusundan da bəhs edib. Biz bu yolda Ramin müəllimi sevir, ona gələcək həyatında uğurlar arzulayırıq. Demək, uşaqlar, bildiyimiz kimi bugün biz növbəti dərsimizi Şəhri rayonun tarix dilaşınası muzeyində keçirik, həmiş olduğu kimi. Və bugünkü mövzumuz da Zəfər tarixi mövzudur. Azərbaycan 1988-ci ildə meydan hərəkətinə başladı, sonda isə 1991-də müstəqil yandı. Və bu dövrdə erməni Azərbaycana qarşı ərazi bütövlüyünə qarşı silahlı mübarizəsi başladı, torpaqlarımız bir-birinə aldı, işğal olundu və biz bilirik ki, 30 il torpaqlarımız düşmən tapdağı altında qalıb. 30 il. Hədəfim müəllim olmaq idi, yəni sevdiyim peşə müəllim idi, müəllim. Amma hansı fən? Təbii ki, tarix müəllim. Çünki mənim üçün, necə belə deyim, mənim üçün qürur bir hissi idi ki, mən
Yəni ki, Azərbaycan tarixindən bəhs edirəm, Azərbaycan tarixi şəxsiyyətlərini öyrənəm, onların həyatını öyrənəm. Bugün biz əslində bəzi uşaqlar belə bir söz var, deyək, ay müəllim, bizə İngiltərənin tarixi bizim nəyimizə lazımdır və yox, Amerikanın tarixi nəyimizə lazımdır. Biz o tarixləri öyrənib bugünkü günümüzün dərs çıxartmalıyıq. Oradan bir şey çıxartmalıyıq, oradan bir dərs çıxartmalıyıq. Bugün qürur hiss edə bilərəm ki, mən çox sevinirəm ki, çox qürur edirəm ki, mən tarix müəllimiyəm. Bugün hər bir Azərbaycan vətəndaşına tarixini bilmək şərtdir. Biz, müəllim, İbn Sinan belə bir sözü var ki, şagird sözlə yox, şagirdə bədən dili ilə nəsə çatdırırsan. Məsələn, mən deyirəm ki, uşağa bu neçədir? Deyir ki, 2. Və yox, deyirəm, bu neçədir? Deyir, 5. Deyirəm, bir əldə neçə barmaq var? Uşaq mənə deyir, 10. Demək, mən ona göstərdiyim uşaq görür. Mən dilimə fikir vermir. Ona görə də biz bugün, məsələn, mən bir tarix müəllimi olaraq, bugün bir tarix müəllimi olaraq biz vətənpərvərliyi əgər təbliğ eləyirəmsə, mən onu göstərərək təbliğ eləməliyəm. Müəllimim hər bir hərəkətinə şagird fikir verir. Mən bu günləri elə o ay ola bilməz ki, mən Şəhidlər Xiyabanında mən onların ziyarətinə getməyək, biz oradan müəyyən dərslər keçməyək. Xüsusən də dərslərimizi, yəni bugün tarixi tanıtdırmaq üçün tək auditoriyadan yox, oradan da kənara çıxmalıyıq. Bugün mən dərslərimi, demək olar ki, mütəmadi olaraq tarix muzeylərində, muzeyində oluruq, Şəhər Yaşansı muzeyində, Tarix Yaşansı muzeyində. Orada biz hər şeyi eksponatları canlı olaraq göstəririk. Bir var kitabda olar, bir də var həmçinin əyanlı olaraq göstəririk. Yəni bugün, məsələn, mən deyək ki, uşaqlara bugün Qarabağ tarixindən və yaxud öz zəfər tariximizdən müəyyən mövzular keçirik. Biz qədim tarixi şəxsiyyətlərimizi, deyək ki, Şah İsmailimizi təbliğ edirik və yaxud Nadir Şahı təbliğ edirik. Bugün isə biz, mən ona misal olaraq deyək ki, bugün Ali Baş Komandanımızı göstərirəm. Cənab İlham Əliyevə misal olaraq göstərirəm ki, bugün və o tariximiz bugün təkrar olunur ki, bugün tarixi torpaqlarımız azad olunur. Bugün Azərbaycan ərazi bütövlüyü bərpa olunur. Ümumiyyətlə qeyd edeyim ki, məsələn, deyək ki, bu tarix fəndi dərs elədi ki, burada motivasiya qurmaq da asandır. Hər bir dərsin girişində bir motivasiya olur. Onu qurmaq da asandır ki, yəni biz deyək müəyyən tarixi dərslərimizi xəritələr üzərində qururuq, müəyyən bir tarixi şəxsiyyətlərin şəkillərini qoyuruq, onların slaytlarını göstəririk. Yəni müəyyən bugünkü dövrdən əlaqə quraraq. Bir də məsələn mənim ən böyük deyim üsulların, təlim üsulundan biri odur ki, həvəsləndirmə üsuludur. Məsələn müəyyən dərslər zamanı deyək ki, dərsdə fəallıq göstərənlər, onları həvəsləndirmə, onlara hədiyyələr veririk, onları həvəsləndirmə. Elə uşaq var ki, məsələn, deyək ki, elə fən var ki, onu oxumur uşaq. Amma tarixi, baxırsan ki, məsələn, müəllimlərdən soruşuram ki, bu uşaq sizin dərsdə necədir? Onlar, məsələn, inanmır ki, bu uşaq oxuyur. Çünki, demək, orada bir uşağın dilini tapmaq lazımdır, onun motivasiyanı düzgün qurmaq lazımdır. Orada təlim üsulunu düzgün seçmək lazımdır. Biz təlim nəticələrini uşağa əvvəldən deməliyik ki, bu dərsin sonunda biz nəyə nail olacağıq. Ümumiyyətlə qeyd etdiyim kimi, yəni dediyim kimi, yəni mən bəlkə də başqa müəllim, başqa fəndin müəllim ola bilməzdim. Xüsusən tarixi marağım olduğuna görə, tarixdə necə deyim, onu daha cana yaxın şagirdə çatdırdığım üçün mən bu fəni deyək ki, sevdirə bilmişəm uşağa. Ram müəllim məktəbimizdə uzaq görən, seçilən müəllimlərdən, xüsusilə savadlı müəllimlərimizdən biridir. Ram müəllim nəinki tək məktəb tədbirlərində, həmçinin rayon ictimai tədbirlərində fəal iştirak edir. Yüksək nəticələri var, göstəriciləri var. Onun şagirdləri Azərbaycan Respublikası universitetlərindən yanaşı dünya universitetlərində təhsil alır. Amerika, İngiltərə, bu kimi ölkələrdə təhsil alan şagirdləri var. Yüksək nəticələri, nailiyyətləri var. Ramin müəllim savadlı müəllimlərimizdən biridir. Nəinki rayon səviyyəsində, müxtar respublika səviyyəsində tanınan müəllimlərimizdəndir. İllərdir bu peşədə çalışır, işləyir. Neçə-neçə nailiyyətləri var. Şagirdlərin demək olar ki, hər il əksəriyyəti, böyük bir qismi ali məktəblərə qəbul olur. Bunda Ramin müəllim əziyyəti çoxdur, danılmazdır. Həmçinin Ramin müəllim özü də nümunə götürəsi müəllimlərimizdən biridir. Bu çalışqanlığı ilə, savadlığı ilə özünü təsdiq etmiş müəllimlərimizdəndir. Ramin müəllimdən uşaqları, özünü uşaqları necə sevdirməyi, necə dərs keçirilməyi, həmçinin cəmiyyətdə, məktəb kollektivində hörmət qazanmağın yollarını öyrənmişəm Ramin müəllimdən.
ailə kiçik dövlətdir. Yəni ailə də bir idarə etmək, yəni ki olmalıdır ailədə. Mən bu missiyanı mənə qədər deyə bilərəm ki, yəni yerinə yetirməyə yəni çalışmışam, yəni o məqsədimə çatmışam. Çünki müəllimin ən böyük qazancından biri düzdür, layiqli vətənpərvər övladlar yetişdirməkdir. İki övladım var. Biri Aviasiya Akademiyasının 4-cü kurs tələbəsi hüquq fakültəsində oxuyur. Digəri isə Şəhər Fizika Riyaziyyat Tamayili Məktəbində 10-cu sinifdə oxuyur. Həyat yoldaşımdakı eyni zamanda bərabər bir məktəbdə 2 nömrəli tam orta məktəbində çin-çinlə çalışırıq. O da coğrafiya müəllimidir. Yəni deyək ki, övladlarımın təhsil olmağı mənim üçün böyük bir qazancdır, mənim üçün böyük bir qürurdur. Çünki birinci növbədə bayaq dedim ki, biz uşaqlara deyirik savadlı ol, oxu, ali təhsil al, amma təbii ki, birinci növbədə öz ailəmizdən başlanır ki, ailədə uşaqlar savadlı, təhsil olmalı. Bunun üçün deyək ki, mən bu missiyanı həyata keçirdiyimə mən əminəm ki, bu vəzifəni yerinə yetirmişəm. İnşallah onlar da ailə təhsilini başa vurub vətənimiz üçün layiqli övladlar olar. Bu gün mənim tələbələrimin çoxusu Azərbaycan bir sıra idarə etmə orqanlarında işləyir. Gömrük orqanlarında işləyir, məhkəmə orqanlarında işləyir. Hətta xaricdə işləyən mənim tələbələrim var ki, Londonda Günəş Enerjisində baş mütəxəssis işləyən mənim tələbələrim var. Mən onlarla qürur hissi keçirirəm. Və eyni zamanda mən istəyirəm ki, mən gələcəkdə öz övladlarım da, yəni belə yüksək instansiyalarda işləsinlər, vətənimizi, dövlətimizi təbliğ eləsinlər. Bu gün hər hansı bir addım atanda, hər hansı bir kənara çıxanda orada tanımadığım biri deyir ki, müəllim necəsiniz? Yəni ki, bu mənə deyir ki, mən falan vaxtda dəst deyibsəm, mən sizin şagirdiniz olmuşam. Ondan sonra yadıma gəlir ki, çünki mən həqiqətən də deyək ki, Şəhər rayonunda yəni nəticələrim yüksək olub. Bunun üçün qürur hissi keçirirəm, bunun üçün iftar xalq hissi keçirirəm. Mən bu gün çox böyük qürur hissi keçirirəm ki, mən dövlətim əməyimi qiymətləndirib 2022-ci ildə əməkdar müəllim adına layiq görmüşəm. Bu mənə verilən ən yüksək dəyər, ən yüksək qiymətdir. Hər bir müəllimin xəyalında olan bir deyək ki, vəziyyətdir, səviyyədir ki, o mərtəbəyə yüksələ. Mən bundan sonra da öz fəaliyyətimi Azərbaycan üçün vətənpərvər, layiqli övlətlər yetişdirilməsinə həsr eləyəcəm. Öz fəaliyyətimi günün tələbləri baxımından quracağam. Azərbaycan şanlı tarixindən bir də zəfər tariximizdir. Bu gün o fəndin bizdə tədris olunması, zəfər tarixinin tədris olunması daha çox məqsədə uyğundur. Çünki müasir tarixdir, bir onu qeyd edirəm ki, müasir tarixdir və həmçinin bizim şanlı tariximizdir. Bizim çox böyük, yəni ki, tariximizdə çox şanlı səhifələr olub. Biz onları, deyək ki, şagirdlərə İftixar hissi ilə, qürur hissi ilə çatdırırıq. Bu gün zəfər tariximizin, orada xalqımızın vətənpərvər hissinin necə vətənpərvər olmasını, necə düşmənə qarşı mübarizə aparmasını, həmçinin vahid bir bayraq altında birləşməyimizi, eyni zamanda vahid bir komandanlıq altında, Ali Baş komanda ətrafında birləşməyimiz zəfər tarixində çox geniş əks olunub və bizim qəhrəmanlıq sənlamamızdır. Zəfər tariximiz bizim qəhrəmanlıq sənlamamızdır. Zəfər tariximiz bizim dünyada yani gururlandıran bir tarixdir. Və şagirdlər də onu deyim ki, bu fənni daha çox maraqla izləyirlər. Yəni növbəti mövzuya keçməyimizi elə istəyirlər ki, kitabın hamısını deyək ki, mövzuları daha tez-tez keçək, amma təbii ki, proqramla keçirik. Və bir də ki, zəfər tarixinə aid ənənəvi vəsaitlərimiz çoxdur. Deyək ki, biz onların hamısını elektron lövhədə keçirik. Mən deyək ki, torpaqlarımın azad olunmasıdır. Deyək ki, orada fəaliyyət göstərən, orada qəhrəmanlıq göstərən şəhidlərimizin, orada qazilərimizin, vətən oğlanlarımızın bir-bir orada adları qeyd olunur. Onlar haqqında biz şagirdlərə bəhs olunuruq. Təbii ki, o vətən oğlanlarımızdan, şəhidlərimizin bizim öz yaşadığımız regionda da var. Bir, onları əyanı olaraq, onların həyatını onlara qeyd edirik, onların həyatını göstəririk və onların timsalını da biz çatdırırıq ki, hər bir gəncimiz belə olmalıdır, hər bir gəncimiz mübariz olmalıdır, hər bir gəncimiz deyək ki, orada
vətən uğrunda canını verən övladlarımız olmalıdır. Hər bir gəncimiz həmişə hazır olmalıdır ki, torpağımızın uğrunda mübarizəyə hazır olsun. Hər bir hansı sahədə çalışırsınız, çalışın, dövlət sahəsində, dövlət orqanlarında hansı sahədə işləyirsiniz işləyin, insanın qarşısında bir məqsədi var. Mən belə bir şagirdlərimə bunun misalı həmişə test çəkirəm ki, ümumi liderimizin bir dənə sözü var idi. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bu, ən böyük fəxr olması şeydir ki, mən Azərbaycanlıyam. Və tək bu yox. Deyək ki, bugün Azərbaycanın hər bir vətəndaşı, hansı sahədə çalışırsan çalış. O, heç vaxt deməməli ki, dövlət mənim üçün nə idi? O, həmişə özü, öz fəaliyyətini qoymalı qarşıdan ki, mən dövlət üçün nə etmişəm, mən xalqım üçün nə etmişəm. Biz həmişə onu düşünməliyik. Mən şagirdlərimə, öz tələbələrimizə həmişə bunu tövsiyə eləmişəm. Ki, biz kimliyimizdən asılı olmayaraq, biz bu millətin, biz milli liderimizin layiqli davamçısı, Ali Baş Komandanımız, Cənab İlham Əliyevin əsgərləriyik. Hansı sayda olur olsun, bugün mən məlləməmsə, əgər nə vaxtsa mənə torpaq uğrunda mübarizəyə başlamaq əmri verəcəksə, mən həmişə hazır olmalıyam. Mən gələcək nəsilə nəyi tövsiyə eləmişəm həmişə, nəyi bugün də tövsiyə eləyirəm. Bugün mən bir məsələni deyim ki, deyək ki, mənim tələbələrim gedib xaricdə təhsil alır. Mən onlara tövsiyəm, özdə onların çoxusu da qayıdıb onu deyim ki, get xaricdə təhsil al, öyrən, gəl öyrəndiyimizi vətənimiz üçün istifadə elə. Gəl oradakı elmimizi, öyrəndiyin elmi, gəl oradakı təcrübəmizi öz xalqımıza sərf elə. Və bizə bugün belə övladlar lazımdır ki, hansı ki bugün belə övladlarımız var. Bugün onu qeyd edelim ki, deyək ki, vətənpərvərlik aşılamaqla, yəni demək, vətənpərvər insan olmur. Sadəcə, müəllimin özü də onu göstərməlidir. Müəllimin özü də o hissi yaratmalıdır ki, uşaqda, insan şagirdlərimizdə. O gələcəkdə həqiqətən vətənpərvər olsun, vətənini, dövlətini layiqli sevən insanlar olsun. Mən bugün əminəm ki, mən bu, deyək ki, bu işin ötəsindən gəlmişəm. Mən şagirdlərim, deyək ki, əgər mənim şagirdlərim bugün Azərbaycan bayrağı, bugün səhər-səhər məktəbdə dövlət himni oxunanda, onların mən gözlərində o qürur hissin ki, yəni oxuyuram. Yəni mən onların arasında o iftiharı oxuyuram ki, görürəm ki onlar. Onlar vətən, Azərbaycan dövlət himni oxuyanda necə hisslər keçirlər və o görürəm ki, artıq mən onlara o hissi çatdırmışam. Müəllim cəmiyyətin aparıcı qüvvəsidir. Bu missiyanı əsl pedaqoq kimin həyata keçirən əməkdar müəllim uzun illərdir ki, tarix fənnini tədris edir. Tariximiz bizim keçmişimiz, dünənimiz, bugünümüzdür. Bunun üçün də tarix müəllimlərinin üzərinə böyük bir vəzifə düşür. Fərq etməz ki, hər hansı sənətin sahibisən, amma tarixini mükəmməl bilmək hər bir Azərbaycan vətəndaşının borcudur. Ramin Şükürov öz peşəsini sevən, ona ürəkdən bağlanan pedaqoqdur. Hər gün həvəslə iş yerinə, məktəbə yollanır. Əməkdar müəllim peşəsini şagirdlərinə sevdirə bilib və bu gün də sevdirir. O hələ qarşıda dərs dediyi onlarla gəncə öz peşəsini sevdirəcək, sirlərini öyrədəcəkdir. Bu yolda Ramin Şükürova nailiyyətlər, uğurlar arzulayırıq. Bunu sizə yoxlayacağım, sizi qiymətləndirəcəm. Keçən dəfə kimi olduğu kimi ən yaxşı yazanlara hədiyyə verəcəyik. Yəqin ki, onca da qəşəng yazın, yaxşı hazırlaşın. Sağ olun, növbəti dərsimizdə sizlə görüşənə qədər. Sağ olun uşaqlar. Sağ olun.